Bu bir əlamət idi. Deməli onu xilas eləmək üçün mənə Talih tərəfindən vaxt verilmişdi. Əgər o dünən intihar eləsəydi, mən bunun qarşısını ala bilməyəcəkdim. Zirzəmiyə indim, nərdivan axtarırdım. Qərara gəlmişdim ki, əri ilə danışım. Hamı yatandan sonra, ikilikdə. İstəmirdim bu söhbətdən Lalənin xəbəri olsun. Banka da getmək istəmirdim. Haqqımda fikirləşərdilər ki, dilənməyə gəlib. Deməli, bağda danışmaq lazımdı. Özü də gecə, təkbətək görüşmək üçünsə onu izləməliydim. Bu normal hal olmasa da, başqa lacım yox idi. Mən bu missiyanı hökmən yerinə yetirməliydim.